yadınızda varsa, Orxan bəy həbsindən bir neçə gün qabaq həmin məzarın üzərində çıxış elədi. Dedi, Elmarı öldürmüsünüz, mehmanı həbs etmişsiniz, biz varıq. Meydan oxudu rejimə. Və ondan cəmi bir neçə gün sonra onu şərlədilər. Bütün məhkəmə prosesində çox aydın görünür, çox şərlənib. O, heç bir cinayət törətməyib. Necə ola bilər ki, narkotika satışı ilə məşğul olan adam, yaxud hətta istifadəsi ilə, indi bugün məhkəmə dəyişdi onu güya istifadəyə, necə ola bilər ki, onun cibində deməli, axtarış zamanı 80 qəpik pul var idi. O çox çətinliyi ilə oxuyurdu, tələbi idi. Və ümumiyyətlə, bu günləri mən Orxan bəyin məhkəmədəki çıxışına diqqəti cəlb eləmək istəyirəm. Orxan bəy bizə bir qürur yaşatdı. Bu günləri Azərbaycanın mübariz gəncliyinin manifestini elan elədi Orxan bəy məhkəmədə. Dedi ki, bizim tək suçumuz Azərbaycanı, bu xalqı, bu vətəni daha artıq sevməyimizdir və o, Azərbaycanın azadlığı üçün bu fədakarlıqlara qatlaşmışıq. Dedi ki, eybi yox, biz illərimizi bu məhbəsdə keçirdək, həyatımız puç olsun, amma tək ki, xalqımızın önü açılsın. Tam bir siyasətçi kimi, baxmayaraq ki, cəmi 23 yaşı var, siyasətçi kimi çıxış elədi. Bugün isə həmin o məhkəmənin imitasiyasını biz gördük. Ədalətə yaxınlaşmaq, ədalətə imitasiya etmək. Bugün tövsif dəyişdilər, Orxan Baxışlıya qarşı 6 illik cəzanı 3 ilə endirdilər. Əlbəttə ki, bir çox dostları buna görə şaddırlar ki, Orxan bəyin haqsız cəzası 6 il yox, 3 il nəzərdə tutuldu. Amma mən bunun kifayətlənə bilmərəm, çünki Orxan bəy ümumiyyətlə cinayət törətməyib. Onun heç 3 gündə həbsdə olması ədalətsizlikdir. Nəinki 3 il müddətində həbsdə olması. Orxan bəy kimi igid, mübariz gənclərimiz öz azadlığı bahasına olsa da millətin yolunu açıb azadlığına qovuşacaq, xalqın mübarizəsi ilə qovuşacaq. Sağ olun. Əli bəy sağ olsun dedi, hər birinizə təşəkkürümü bildirirəm. Üç ilə endirildi. Yəni, bu mənim üçün düzdür, gözlənilməz oldu. Ancaq hər birimiz bilirik ki, Orxan günahsızdır. İnşallah Allah qoysa, yaxın vaxtlarda mən inanıram ki, haqq, ədalət tam qələbəsini çalacaq. Bütün siyasi vicdan məhkuslarımız hamısı azadlığa qovuşacaqlar. Orxan son sözündə belə qeyd etdi ki, siz məni nədən islah edirsiniz? Yəni, cinayətkarı tutub islah edirlər. Siz məni nədən islah edirsiniz? Vətənimi, millətimi sevməkdən mi islah edirsiniz? Əgər belədirsə, mən islah olunmaq istəmirəm. Yəni, Orxanın və Orxan kimi oğullarımızın tək günahları bu vətəni sevmək, vətənin azadlığı uğrunda mübarizə aparmaq və bu mübarizədən dönməməkdir. Allah bütün günahsızlarımızın qapısını açsın. İnşallah, hər kəsə azadlıq arzulayıram. O günü gözləyirik inşallah. Bu qərardan sonra Avropa Məhkəməsinə şikayət olacaqmı? Əlbəttə ki, sona qədər gedəsi, inşallah qələbən qazanası, ədalətin təntənəsinə inanıram. Hər bir çıxışımda mən bunu qeyd etmişəm. İnşallah yaxşı olacaq. Bütün millətimiz üçün. Şükür Allah, bu günə şükür. Amma mübarizəmiz davam edir. İnşallah. Allah özü kömək olsun. Bir şəkil çox güzəldir. Sağ olun, sağ olun. Sağ olun, sizlə bayramınız. Sağ olun, sağ olun.